Bugünkü Azərbaycan sözün əsl mənasında dünya miqyasında güclü ölkələr sırasındadır. Həm beynəlxalq aləmdə, həm regionda, eyni zamanda daxili siyasət prioritetlərinin düzgün seçilməsində bir çox ölkələr üçün hesab edirəm və təkcə mənim fikrim deyil, mənim həmkarlarım da, bəzi həmkarlarım da bu barədə kifayət qədər açıq danışıblar. Bir çox ölkələr üçün nümunə ola bilər. Bugün ölkə qarşısında duran yeni vəzifələr yeni dövrün vəzifələridir. Biz əsas vəzifəni, siz də qeyd etdiyiniz kimi, bir neçə ay bundan əvvəl həll eləmişik. Ölkəmizin suverenliyini tam bərpa etmişik və sentyabr hadisələri əlbəttə ki, ümumi kontekstdən çıxarıla bilməz. Yəni, sentyabra qədər getdiyimiz yol məqsəd yönlü yolu idi, məqsədə hesablanmış yolu idi, düzgün yolu idi. İstər siyasi müstəvidə, istər hərbi müstəvidə, istər ölkəmizdə gedən proseslər nöqteyi nəzərindən. Bu hadisə bütün işlərimizin elə bir ki, son nidası idi. Və bugün 2024-cü ili biz suverenliyi tam bərpa etmiş ölkə kimi, xalq kimi qarşılayırıq, bu ilə başlayırıq və hesab edirəm ki, müasir tariximizin yeni dövrü məhz sentyabrın 20-sindən sonra başlayır.